Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. The Heritage Foundation nəzdində Ellison Xarici Siyasət Araşdırma Mərkəzinin direktoru Luke Coffey Azərbaycan ordusunun Ermənistan tərəfindən işğal edilmiş ərazilərdə apardığı əks hücum əməliyyatları ilə bağlı fikirlərini bölüşüb. O, bununla bağlı Twitter hesabında paylaşım edib. Eşitmişəm ki, Azərbaycan Laçın şəhərini azad edib və indi də dəhlizə nəzarət edir. Laçın 1992-ci ilin mayından bəri erməni işğalı altındadır. Ermənistanı Dağlıq Qarabağ ilə birləşdirən əsas yol oradan keçir. Doğrudursa, müharibə yeni mərhələyə qədəm qoyub, deyə bildirib. Allah əsgərlərimizi və Ali Baş Komandanı qorusun. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Erməni silahlı qüvvələrinin raketlərlə hücumu nəticəsində Bərdədə həlak olanlara Allahdan rəhmət diləyir, ailələrinə başsağlığı verir, yaralıların şəfa tapmasını diləyirəm. Bərdə sakinlərinin qisası yerdə qalmayacaq və döyüş meydanında işğalçılara layiqli cavab veriləcək. Oxu24.com-un xəbərinə görə bunu özünün rəsmi Twitter hesabında Prezident İlham Əliyev yazıb. Biz öz kanalımız adından Bərdədə törədilmiş terror aktının qurbanlarına Allahdan rəhmət diləyirik. Azərbaycan Müdafiə Nazirliyi Qubadlı istiqamətində gedən döyüşlər zamanı düşmənin atıb qaçdığı hərbi texnika və silah sursatların video görüntüsünü yayıb. Publikas həmin görüntüləri təqdim edir. Ermənistan Müdafiə Nazirliyi Qarabağdakı azsaylı erməni əhaliyə müraciət edib. Azad Qadınaz Modernaza istinadən xəbər verir ki, Nazirlik Şuşa Baxan kəndindəki ermənilərdən ərazini tam boşaltmağı tələb edib. Nazirliyin rəsmisi Artsurun Ovanisyan sakinlərə bu addımın təhlükəsizliyi məqsədi ilə atıldığını deyib. Bölgədə olan jurnalistlər isə Azərbaycan ordusunun ciddi irəliləyişi fonunda hərbi əməliyyatların bu şəhərlərə yaxınlaşdığını söyləyib. Qeyd edək ki, Ermənistan rəsmiləri Qarabağda yaşayan 90 mindən artıq erməni mənşəli sakinin Ermənistan ərazisinə köçürüldüyünü açıqlamışdı. Erməniləri itiqovan kimi qovuruq. Eşq olsun Azərbaycan ordusuna. Daxili İşlər Nazirliyi vətəndaşlara müraciət edib. Ermənistan terrorçu dövlətdir. Düşmən ölkənin böyük şəhərlərimizdə, insanların toplaşdıqları yerlərdə, ictimai nəqliyyatda terror təxribat aktları törətməsi istisna deyil. Odur ki, ehtiyatı əldən verməməli, daim ayıq-sayıq olmalıyıq, deyə bildirib. Biz öz kanalımız adından Bərdədə törədilmiş terror aktının qurbanlarına Allahdan rəhmət diləyirik.
Humanitar ateşkəs rejiminə riayət etməyən Ermənistan silahlı qüvvələrinin bölmələri oktyabrın 27-ci gün ərzində və 28-dinə keçən gecə cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqələri və cəbhə boyu zonaya yaxın yaşayış məntəqələrimizi müxtəlif silahlardan atəşə tutub. Döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə, Xocavənd, Füzuli, Zəngilan və Qubadlı istiqamətlərində davam edib. Düşmənin hücum etmək cəhdlərinin qarşısı qətiyyətlə alınıb. O, itki vererek geri çekilib. Cəbhənin müxtəlif istiqamətlərində Ermənistan silahlı qüvvələrinə qarşı görülən cavab tədbirlərinin nəticəsində düşmənin şəxsi heyəti arasında ölən və yaralananlar var. Onun bir neçə döyüş texnikası məhv edilib. Düşmənin artilleriya bölməsinə ateşlə zərər vurma nəticəsində ateş mövqeyində onun toplarla bir yerdə döyüş sursatları da məhv edilib. Allah əskərlərimizi qorusun. Amin. Yaşasın Ali Başkomandan. Qarabağ Azərbaycandır. Müzəffər Azərbaycan ordusu Zəngilanın 1-ci ağalı, 2-ci ağalı, 3-cü ağalı, Zərnəli, Füzulinin Mandılı, Cəbrayılın Qazanzəmi, Xanağabulaq, Çüllü, Quşçular, Qara Ağac, Qubadlının Qiyaslı, Ədincər Qılcan kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Publikas xəbər verir ki, bunu özünün rəsmi Twitter hesabında Prezident İlham Əliyev yazıb. Allah əskərlərimiz qorusun. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Yeni humanitar ateşkəs rejiminə riayət etməyən Ermənistan silahlı qüvvələrinin bölmələri oktyabrın 26-cı gün ərzində və 27-sinə keçən gecə cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqeləri və cəbhə boyu zonaya yaxın yaşayış məntəqələrimizə müxtəlif silahlardan atəşə tutub. Publika az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, döyüş əməliyyatları əsasən cəbhənin Xocavənd, Füzuli və Qubadlı istiqamətlərində davam edib. Hücum etmək cəhdlərinin qarşısı alınan düşmən itki verərək geri oturdulub. Azərbaycan ordusunun keçirdiyi fəaliyyətlər nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 18-ci Motoatıcı Diviziyasının ön idarəetmə məntəqəsi məhv edilmişdi. Ölənlər arasında diviziyanın qərargah rəisi Polkovnik Sergey Şakaryan da var. Allah əskərlərimizi qorusun. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.